Çoxdur. Ərin pulu olmaya-olmaya arvad dirəşir ki, plastik əməliyyat etdirsin. Kompleks halını alıb, hamı özündə qüsur axtarır. Bunlara beyin şəkilləndirmə də etsinlər. RTV axşamaza istinadən bildirir ki, bu sözləri əməkdar artist Coşqun Rəhimov Şən Gənc proqramında deyib. Aktyor plastik əməliyyatları pisləyib. O bildirib ki, 15 yaşlı qızlar plastik əməliyyat etdirir. Həyatda kim üçün yaşadıqlarını anlasınlar. Plastik əməliyyat trend halını alıb. Xəstəlikdir. Özlərində çatışmayanı formalaşdırırlar. Olmaz. Kiçik toxunuşlar olar. Müasir dövrdür. Kiminsə hansısa kompleksi var. Amma vəhşicəsinə inkubator kimi bir-birinin arxasınca oxşarlıq, robotlaşma gedir. Qadınlarımız bir-birini oxşayır. 15-16 yaşında qızlarımız bıçaq altına yatır. Bu böyük bir faciədir. Gələcəyimiz üçün faciədir. Bunların ana, həyat yoldaşı olmağı, cəmiyyətdə formalaşmağı var. Çalışın gözəlliyi daxilinizdə axtarın, gözəlləşdirin, üzünüzə vuracaq. Əməkdar artist Rafael İskəndarov isə onun valideyni fikirləşmir, bıçaq altına göndərir. Sabah onunla ailə qurmaq istəyən də bu sifətə görə evlənəcək, reaksiyasını verib.